Uşaq vaxtlarından hərbiya və idmana çox böyük marağı var idi. Taxtadan silah düzəldirdi. Müharibədən bəhs edən filmlərə baxırdı. Döyüş fəntlərini öyrənərdi. Üzündən böyük qardaşı Əfqanıstanda əsgərlik çəkib. Onun paltarı evdə idi. O hər tətilə gələndə o paltarı giyinərdi. Əsl soldat kimi belə başı dik. Elə bir münətəssiz göz idi ki, sevinirdi. Haçan gələcəyəm, mən də paltarı giyinəcəm. Yenə bir həvəsində idi o formanın. Hər yerdən qabaq da yoldaşlar nə deyib? Mən hələ içməharibədə yox hədəm var. Şəhid olacağam, gedib vətənimi, torpağımı qoruyacağam. Sentyabrın 27-sində Vətən Müharibəsi başlayanda o 14 aydı ki hərbi xidmətdə idi. Murovdağ, Suqovşan, Füzuli, Cəbrail, Hadruğurda gedən döyüşlərdə iştirak eləyir. Yoldaşlarının dediyinə görə dey, açıq döyüşdü idi. Minəmiyətdən atəş açıldı. Gedildi, düşdü bunların yanına. Üç nəfər dey, yaralı vardı orada açıq döyüşdə. Be o üç nəfəri çıxartmaq üçün həmin yerdə bu zayət deyə yaralanmamışdı. O üstündən istifadə elədi, ikisini çıxartdı. Üçüncüsünü də çıxardandan dey birinci e, snayperindən atdılar, vura bilmədilər belə. İkinci snayper atışında dey bu şəhid oldu. Elə yaşa ki, öləndən sonra adın yaşasın. Əgər vətən üçün ölmək lazımdırsa, qoy belə şərəfli ölüm mənim nəsibim olsun deyirmiş 24 yaşlı Şamil Mirzəyev. Vətən uğrunda ölüm həyatın davamıdır. Şəhadətiniz mübarək. Elnur Təmriyov, Kəram Ələskarov, Zahir İsmayilov, ATV Xəbər.